Başa düşürüm. Ay qız. Evi əl gezdirdi, evlərə gələcəksən, sən üzüm söyləyəcək. Qanıma birazdan gələcək. Təmizdə yığışdırmışam da, ay mama. Ne, polla belə çox sevdi yaşlar. Bitirmişəm, bax parıldayır. Dur get qaşın aç, gəldi. Dur get qaşın aç. Kim gəlir ki? Qanunun gəlmir ayanam, tezir ki, toyu hazırlaşırıq, ay mama qurban. Məni vermişsiniz, rə? Çoxda da, yəni xəbərin yoxdur, get dağıtdı qapını. Kimdir? O, qorxuram, ay mama. Az gəlim, çanı ki, qoyum, gəlirəm, tezirə. Ay Allah! Mən buna qurban olaram elə. Geçiyorum başına dönüm. Hoş gəlmişsiniz. Allah, gəlinim nə gözəldir. Ay, bu da xoş. Gəsəri bir dizinfeks eləyim. Allah, Allah, Allah. Keç, ayıqını, keç, ayıqını, xoş gəlmişsən. Deyirəm, gözləyəm. Görədim. Yaxşı gəlmişsən. Deyirəm, gözləyəməsəm. Yaxşı, ayıqı da, sən bir iki dəfə də beləsin, pollar çürüyəcək. Necəsən, xoş gəlmişsən. Yaxşıyam, sağ ol, sən necəsən? Nə qəşən görsərsən. Sağ ol. Deyir, adı görsərsən. Elə sən də qəşəksən, sən sən tezə rəhlətirirsən. Toyu hazırlaşıram da. Hə, yaxşıysa. İçəri. Hanı Sulxonz adına nə? Subka, qapınızı qoymuşam. Deyirəm, ayı səminəz, bacı, özüm bil səndə, toy qabağa müştür söhbət olur, mən istəmirəm bizdə belə olsun. Aha. Gəlini paltarı seçmişik, xoşuna gəlmir, deyil, məsələn, mənim paltarım qeyri-adi olsun. Aha. İndi qurban olaram, mamasında oxşu bir zövqü də var da, mənim kimi. Bir də paltarı seçib kağızdan, göydə Allahıma qəşəndə yaraşıram uşağıma. Aha. İndi qorxuram ki, aş gətirən üstündən uşağın od vurar, üstündə od olur axı da, yandırar paltarı, uşaq qalar belə, gör onu mən kasetə yandırım. İndi bir dənə paltar seçib, o da dəmirdən. Deyirəm, ay qızım, 12 saat toyda onu necə ağır-ağır daşıyacaqsan? Onu da gərək sən... İstəyirəm də neyinim? Anam, ağır deyək, gərək gəlin maşında, onda evikuator olur. Qanar, deyək ki, bu ustam məsələsini şey eləyək də. Hə, bu yaxşı söhbət. Mən məsələn bizdə, məsələn, biz 150 nəfər ustam götürəcəyik, 150 nəfər. 400 nəfər adamım var, iki toyda. Biz elə mehriban insanlar, hamımız oturacaq o. 150 nəfərin yerində 4... Necə 150 nəfərdim, ay mama, 150 nəfərdə Bizim yerlərimiz də veririk sizə. Bizim yerlər, onlar bir görmüşsünüz. İki dənə stol götürəcəyik, 45 dənə də stol. Bizdə nəsin olmayan, nəsin deyilən, oturmaq qədə də olmayacaq da. Bir də ay sənləz, bacı. Saçınızda deyirəm, aboyunuzdan həmrə etdiyim. Hə, biraz açıq istəyirdim, yoldaşım cazı vermir çox açıq. Xasiyyətə ağırdı özüm, biz sənləz. Hə, bilirəm, bilirəm. Şam məsələsini həll elədin? Hə, şam tutanını tapdım, hə. Neçə dənə şam tutanı tapmışam, neçə dənə şam. Elə ki, o günün birində almadılar şamlar. Hamısı qaldı evdə, hamısı. Oraya məsələdə bir şey, nə qədər şam var, hamısını gətirin. Şam tutanı da hamısı tutacaqlar. Tün restoran şam olacaq. Hamısı, yəni. Bir tək başladı, bunun başım qarşı olacaq. Daha qızərə verirəm, həyəcanlı olacaq, nikaran qalacaq. Amma nümün. Bu günə qədər evdə yatım. Hələ də süddən kəsməyib. Həmin? Tanz yox, elə xoşdur mağaza süd alıb içirərsən. Elə xoş ki, maman... Mənim oğlum da belədir. Özüm üçün bizdirirəm. Özüm dırdan tuturam. Axşam da özümlə yatır. İkinci qızım iki dəfə ərdə olub, o bir adətdən. Mən üç dəfə olmuşam. Allah xoşbəxtələsin. Axırı yaxşı olsun, əsas odur. İndi bu birinci dəfədir gedir, adətləri bilmir. Oğul anasısan, özün başasan. Ta qızın samanət. Yaxşı, yaxşı, oğlum. Ya, ya, oğlum, oğlum. Toqama belə qalsın. Xoş gündür, xoş gündür. Təkin belə günlər də gözümdə yaşırsın. Ay, bacı, hələ də ayağımda yatırsın. Yalan verin. Tabanım çatdaq, çatdaq. Sevindiyimdən ağlayıram, mən canım qutaraq. Elə mən də sevindiyimdən ağlayıram. Neysə, qızı öyrətmək lazımdır. Gəl. Mənim bir xasiyyətim var. Bir əhdim var, peymanım var. Bir mıradım var ki... Yəni, pis baxmayasınız da, biləm, qızı bilə şey ürgədibsiniz. Toyda qaynanasından ikisi oynasın. Mahnı da seçmişəm. Nə tərməsə. Bir dənə bizim mahnını ver. Bu qami, biz belə-belə eləyik yerdən. Kim oynar? Belə. Belə. Az belə.
idi. Əla idi. Mən ümumiyyətlə performanslara star göstərirəm. Performanslar göstərirəm tez-tez. Əla idi. Oğlum gələcək içəri gələndə pilləkənləri çıxdı bura evə gələndə. Ədəblərlə qurban olun. Mən çıxamayacağım, həyəcanlanacağım. Ayağımı aşağıda soyuq suya qoyacağım. Həyəcanlanan deyəmiş, ayağımı soyuq suya qoyacağım. Yoxsa rüyam bulanır. İndi gül yoxdur evinizdə, evi yox. Elə bil ki, mən oğlanım, gəlinim. Oğlan da tanıcaqdı. Az vaxt saldı, ürəyim partlayacağım, mən partlayacağım. Oğlum da ağlağandı. Babam, gördün ağlayır ki, vermə. Gülcüldü, sən də götür də. Süpürgə kimi tutma da gül kimi tut. Gül kimi tut, o belə. Sənin qolun alacaq oğlum, pilləkənləri yavaş yavaş şüridir. Babam, qurban olsun. Bu yerdə üzərlik yandıracaq biz, üzərlik var. Yox, acqarət dərmanı var. Eybi yox, gətir. Fərqin edir ki, su çıxsın. Deyirəm ki... Çırağınız həmşə yansın. Amin, yansın. Yansın çırağımız, gəlsin ışığımız. Babam, qurban olsun. Yansın çırağımız, gəlsin ışığımız. Bu yerdə toy qutarır. Az, mən qala bilməcəm, mən qonşuya gedəcəm. Mən belə ləyə baxa bilmərim, ürəm partlayacaq, ağlayacaq. Bu yerdə toy qutarır. Toyun axırıncı yerində medrili muzika olur. Göydən də şarlar tökülür. Sən o yerdə göydə şarları partadarsan. Partadar! Az, deyən dur, aşıq düşdü. Az, bürə, partadar. Az, xoşum gələcəm. Az, gedən kimi işlətmə. Hay? Gedən kimi işlətmə. Mənim əziz mamalarım, bura gəlin. Deməli, belə, o yerdə süt pulu var, sən çıxardın, mənə süt pulu verəsən. Mən niyə? Süt pulunu oğlan evi qız evinə verir. Yox, biz dərələrdə elə adət yoxdur, yox. Biz gələndə evdə yaxşı bir servizini götürüb qıracaq. Bizdə belə adət var. Hə, yox, bizdə belə bir adət var ki, oğlan evi gəlib qızın ovcuna pul qoyur, oğlan qardaşı bağlayır. Yox, oğlan düşə-düşməz, orada çoxdan aydır. Körəyədə biz savrımiyon adamları. Bir şeylər yoxdur. Nəysə, mən gedirəm. Gedirəm, elimə obama deyəm ki, hazırlaşın. Hazırlaşın, gəlin gətirirəm. Öyümüzə gəlin, gəlin. Gid gör olsun, gidəlim ölüm. Salam, axşamınız xeyirli olsun. Hörmətli tamaşaçılar, mən Çima, yəni Çimnaz xanım. Sizi hamınızı salamlayırıq. Bu günlərin Toylar Paşşahının final mərhələsidir. Bizim finalistlərimiz var, iki nəfər. Hə, belə dədən, ha. İki nəfər finalistimiz var. Biri, bir vaxtlar Toylar Kralı olmuş, indi isə Toylar Paşşahı olmaq istəyən alqışlarla Səməd Səmədovdur. Gəlin görək. Buraya əyləşin. Hay, ədə, ədə, bu nədə, də? Bir çağırsan, əvvəl, ilan dərsidir. Anakonda. Anakonda. Anakonda dərsi giymiş, Səməd Səmədov bir yəni alqışdan gəlsin. Və növbəti finalçımız, Aytəkin Dübəndi. Eləşin. Mən ilk növbədə bütün fanatlarımı salamlayıram, öpüb bağrıma basıram və günəş ansamblə bir alqışlar istəyirəm. Mən hamını öpüb bağrıma basıram. Bütün fanatlarımı, fanat ordumu bağrıma basıram. Mən də istəyərdim öpüb bağrıma basam, amma həyat yoldaşım qısqançlı nə olsa gəlcənə bilir. Amma qısqançlı, nə qırdı? Neysə, kimsin saçımını görə uzatmışam. Neysə, deməli beləm. Rahat oldu. Hə, əhqəmə soruyum. Deməli beləm, mən istəyirəm vaxtı itirmədən ev tapışırığına keçək. Ev tapışırılır, mən sizə tapışırmışdım da, hansıdır onu. İndi belə edirəm, başlayaq. Mənlə başlayaq. Aytəkin Dübəndi, birinci sən, sonra Səmət Dübəndi başlayacaq. Mənim dəmi ver.